Salam, dəyərli tələbələr. Mən Ağayeva Günay, Azərbaycan Əmək və Sosial Münasibətlər Akademiyasının müəllimi. Bugünkü mövzumuz psixika və şüurdur. Gördüyünüz kimi planımızda 7 əsas yarım başlıq var. Psixologiyanın predmeti və vəzifələri, psixika haqqında anlayış, psixik hadisələrin təsnifi, psixikanın təkamülü, şuur psixikanın yüksək forması kimi ictimai və fərdi şuur, şuurun konkret psixoloji xarakteristikası və şuurun funksiyaları və bir də şuur və şuursuzluq. Əvvəlcə psixologiyanın predmeti və vəzifələrinə baxaq. Bildiyimiz kimi müasir dövrdə insana 200-dən artıq elm sahəsi öyrənir. Təbii ki, bu elm sahələrindən biri də psixologiyadır. Psixologiya elminin tarixi qədimdir. İlk psixoloji anlayışlar sistem şəklində Aristotelin ruh haqqında traktat, yəni elmi əsərində şərh olunmuşdur. Elmi əsərin adına da diqqət etsək görərik ki, o psixologiya deyil, ruh haqqında adlanır. Təbii ki, bu da təsadüfi deyildir ki, uzun müddət psixologiya elmi fəlsəfəyə aid bir fən hesab olunmuşdur. Təxmini 19-cu əsrin sonlarına qədər bu cür olmuşdur. Avropa ədəbiyyatında isə mental fəlsəfə, ruhiyyət, pnevmatologiya, pnevma yunan sözü nəfəs ruh deməkdir, bu cür adlanmışdır. 18-ci əsrin sonuna qədər isə psixologiya sözü nə ingilis, nə də fransız ədəbiyyatlarında işlənməmişdir. Alman ədəbiyyatında isə ilk dəfə olaraq psixologiya sözü ensiklopedist alim Christian Wolffun 1732-ci ildə empirik psixologiya, 1734-cü ildə isə rasional psixologiya dərslikləri nəşr olundan sonra istifadə olunmağa başlanmışdır. Azərbaycanda isə psixologiya termini 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərindən rus ədəbiyyatlarında istifadə olunaraq işlənməyə başlanmışdır. Psixologiya sözü bildiyimiz kimi iki yunan sözündən, logos isə bilik, öyrənmək, elm sözlərinin birləşməsindən əmələ gəlmişdir və psixika haqqında elm deməkdir. Təbii ki, psixologiya termininin evristik baxımından mənası da bunu dəqiq ifadə etmiş olur. Psixologiya elminin predmeti mürəkkəb və çoxcəhətlidir. Dediyimiz kimi, psixologiya elmi həm də eyni zamanda fəaliyyət və ünsiyyətin psixoloji problemlərini öyrənir. Psixika, fəaliyyət və ünsiyyət prosesində müxtəlif formalarda təzahür edir. Psixologiyaya tərif versək deyə bilərik ki, psixologiya beyində obyektiv aləmin subyektiv surəti kimi əmələ gələn psixikanın qanunları, mexanizmləri və faktları haqqında elmdir. Digər sualımız psixika haqqında anlayışdır. Bildiyimiz kimi, qədimdən psixika haqqında iki cür təlim mövcud olmuşdur. Materialist və idealist təlim. Psixologiya elminin inkişafı isə əsasən materialist təlimin inkişafı ilə bağlı olmuşdur. Bəs psixika nədir? Psixologiyaya verdiyimiz tərifdən də gördüyümüz kimi, psixika obyektiv aləmin subyektiv inikasıdır. İnikas nədir? İnikas materiyanın ən ümumi xassəsidir. İnikas dedikdə iki obyektin qarşılıqlı təsir prosesi və onun nəticəsi nəzərdə tutulur. Yəni, bir maddi obyektin digər bir maddi obyektlə toqquşması nəticəsində birinin digərində öz izini saxlamasıdır ki, bu zaman həmin obyektlərdən birində əmələ gələn dəyişiklik o birinə də təsir göstərə bilir, yəni o birinin təsiri ilə şərtlənir və sonuncunun strukturuna uyğun gəlir. Müəlliflərdən Seçenov qeyd edirdi ki, psixika reflektor, yəni refleksiya əks olunan deməkdir. Reflektor bir xarakter daşıyır. Akademik Pavlov reflektor nəzəriyyəni geniş şəkildə inkişaf etdirərək bir sıra eksperimental tədqiqatlar əsasında yeni faktlarla onu zənginləşdirmişdir. Psixika haqqında elmi təsəvvürlərin formalaşmasında eyni zamanda təbiətşünaslığın da mühüm rolu olmuşdur və müasir təsəvvürlərə görə psixi funksiyalar beyin sahələrinin birgə işi sayəsində həyata keçirilən funksional sistemlər kimi fəaliyyət göstərir. Digər sualımız psixi hadisələrin təsnifatıdır. Bildiyimiz kimi, biz psixi hadisələri şərti olaraq 3 qrupa bölürük. Psixi proseslər, gördüyünüz kimi psixi proseslər, psixi hallar və yaxud başqa cür buna psixi halətlər, vəziyyətlər də deyə bilərik və psixi xassələr, buna başqa cür psixi xüsusiyyətlər də deyə bilərik. Birinci əvvəlcə baxaq psixi proseslərə. Psixi proseslər bildiyimiz kimi psixologiyanın, yəni psixologiya elminin əsas kateqoriyalarından biridir. Hansı ki, bunlara başqa cür idrak prosesləri də deyilir. Bura duyğu, qavrayış, diqqət, hafizə, təfəkkür, təxəyyül, nitq aid edilə bilir. Yəni iradi proseslərə və emosional proseslərə birlikdə psixi proseslər deyilir. Digəri psixi hallardır. Psixi hadisələrin ikinci qrupunu tədqiq edən psixi hallar, hal və vəziyyətlər də müxtəlif olur. Yəni, bura affekti, ehtiras, davranış, şübhə, inam, inamsızlıq və sair hallara aid edə bilərik. Üçüncü qrupa isə psixi xassələr aid edilir ki,
Bu da psixologiya elminin kateqoriyaları içərisində demək olar ki, mühüm bir yer tutur. Bura temperament, xarakter, qabiliyyətləri aid edə bilərik. Psixi proseslərin hər biri, istər psixi proseslər, istər hallar, istərsə də xassələr bir-birləri üzvü surətdə əlaqədardır. Onların biri adətən digərinin əsasında əmələ gəlmiş olur. Psixi halətlər və ya vəziyyətlər ayrı-ayrı psixi proseslərin, məsələn, affekt, hisslər, dalğınlıq, diqqətin, şübhə, təfəkkürün təzahürü kimi özünü göstərə bilir. Proses sözü isə bildiyimiz kimi latın sözü olub, hər hansı bir hadisənin başlanması, gedişi və inkişafı mərhələlərini əks etdirmiş olur ki, bu baxımdan da bütün psixi hadisələr, istər psixi xəstələr, istər psixi hallar, istərsə də xəstələr prosesual bir xarakter daşıyır. Prosesual da, yəni prosesə yaxın olan mənasında ifadə olunur. Müasir psixologiyada proses sözü əslində özü iki mənada işlənilir, geniş və dar mənalarda. Hansı ki, geniş mənada psixi olan proses kimi nəzərdən keçirilir. Yəni, bütün psixi hadisələr eyni dərəcədə proses kimi təhlil edilir. Dar mənada isə psixi proses dedikdə bura psixi idrak prosesləri, duyğu, qavrayış, diqqət, hafizə, nitq, təfəkkür, təxəyyül, iradə və hisslər aid edilir. Dördüncü sualımız psixikanın təkamülüdür. Psixikanın əmələ gəlməsi materiyanın hərəkətinin bioloji formasının təşəkkülü ilə bağlıdır. Psixikanın yaranması və inkişafının öyrənilməsi təbiət elmləri, xüsusilə də psixologiyanın qarşısında duran ən mühüm vəzifələrdən biri olmuşdur. Və psixikanın filogenezdə inkişafı əks etdirmənin tropizm, instinktiv, həyatda qazanılan və intellektual davranış formalarında təzahür etmişdir. Bioloji amillərə özünəməxsus şəkildə cavab vermə reaksiyasına tropizm və ya toksislər deyir ki, onların özünün 4 əsas növü var. Gördüyümüz kimi 4 əsas növünü göstərmişik. Fototropizm canlı orqanizmin işığın təsiri hərəkət etmə meylidir. Termotropizm işığın təsiri ilə hərəkət etmə meyli. Xemotropizm müəyyən fiziki kimyəvi mühiti seçmə meyli. Hipotropizm isə mexaniki qıcıqlandırıcıların təsiri ilə hərəkət etmə meyli. Beşinci sualımız şuur psixikanın yüksək forması ictimai və fərdi şuurdur. Bildiyimiz kimi psixikanın ən yüksək səviyyəsini şuur təşkil edir. Şuur da psixika kimi beynin funksiyasıdır. Lakin şuur obyektiv aləmin məhz insana məxsus olan inikasıdır. Hətta müəlliflərdən Marks göstərirdi ki, mənim mühitimə, mənim münasibətim mənim şuurumdur. Şuurun bildiyimiz kimi iki forması var. İctimai şuur və fərdi şuur. Əvvəlcə gəlin ictimai şuura baxaq. İctimai şuur nədir? İctimai şuur dedikdə bütövlükdə müəyyən bir cəmiyyət üçün, müəyyən bir sosial qrup üçün səciyyəvi olan ideyalar, baxışlar nəzərdə tutulur. Cəmiyyətdə ictimai şuur müxtəlif formalarda ictimai, siyasi və hüquqi nəzəriyyələr, əxlaq, incəsənət, fəlsəfə, dini şəkildə meydana çıxır. Cəmiyyəti təşkil edən insanlar olmadan təbii ki, cəmiyyət mümkün deyildir. Deməli, buradan belə bəlli olur ki, fərdlərin şuuru olmadan ictimai şuur da mümkün deyil. Fərdi şuur nədir? Fərdi şuurun özünəməxsus xüsusiyyətləri var. Bu tərcümə halına görə ictimai şuurdan fərqlənir. Fərdi şuur insanın doğulması ilə birlikdə doğulur və onun ölməsi ilə də ölüb gedir. Fərdi şuur makro və mikro mühitin, eyni zamanda ailənin, dostların, tanışların, şəxsi həyat şəraitinin təsirinin nəticəsi kimi yaranmış olur. Digər sualımız şuurun psixoloji xarakteristikası və onun funksiyalarıdır. Gördüyümüz kimi şuurun 3 əsas funksiyası var. Kognitiv funksiya, kognitiv bilir ki, ingilis sözü olur, mənası bilik deməkdir. Tənzim etmə funksiyası və bir də kommunikativ funksiya. İngilis dilində kommunikasiya bildiyimiz kimi məlumat vermə deməkdir. Psixoloji tədqiqatlar göstərir ki, qeyd etdiyimiz bu 3 funksiya bu və digər formada psixi inkişafın bütün mərhələlərində təzahür edir. Lakin şuurun əmələ gəlməsi və inkişafı ilə onlar keyfiyyətcə yeni xüsusiyyətlər kəsb etmiş olur. Kognitiv funksiya nədir? Kognitiv funksiya yalnız şuur səviyyəsində biliklərin fəal məqsədyönlü şəkildə mənimsənilməsi kimi özünü göstərir. Hansı ki, həmin mənimsənilmiş bu biliklər insanın həyat fəaliyyətində istifadə olunur. Karl Marx göstərirdi ki, şuurun necə mövcudluğu və onun üçün nəyinsə necə mövcud olması üsulu bilik adlanır. Kognitiv funksiya idrak prosesləri vasitəsilə həyata keçirilir, yəni insan onların köməyi ilə öz biliklərini zənginləşdirmiş olur.
Tənzim etmə funksiyası nədir? Tənzim etmə funksiyası bildiyimiz kimi müxtəlif formalarda həyata keçirir. Biz bunlardan iki cəhətə xüsusilə qeyd edə bilərik. Birinci, şuurlu məqsəd fəaliyyət prosesində özünəməxsus etalon rolunu ifadə edir. Bildiyimiz kimi etalon fransız sözü olub ölçü nümunəsi deməkdir. Yəni insan öz işinin nəticəsini onunla tutuşdurur, öz səhvlərini müəyyən edir və onları aradan qaldırır. Yəni bir sözlə əks əlaqə yaratmış olur. İkinci cəhət nədir? İnsanın fəaliyyəti onun iradəsinin təzahürü kimi həyata keçirilir. Yəni o iradi səy göstərərək qarşına çıxan bütün çətinlikləri aradan qaldırıb, özünün bütün bilik və istedadını şuurlu məqsədin həyata keçirilməsinə tabe etmiş olur. Kommunikativ funksiya nədir? Kommunikativ funksiya bir tərəfdən insanlar arasında bilik mübadiləsi, onların bir-birinin təcrübəsini mənimsəməsi, digər bir tərəfdən isə bir-birinin davranışını qarşılıqlı surətdə tənzim etməsi prosesi kimi həyata keçirilir. Bu isə o deməkdir ki, bir adamın şuurunun formalaşmasında yüzlərlə insan iştirak edə bilir. Biz şuuru ictimai məhsul kimi xarakterizə edəndə məhz birinci növbədə bu cəhəti nəzərə almış oluruq. Sonra qeyd etdiyimiz bu üç funksiyasında onun bir sıra xüsusiyyətləri də öz əksini tapır. Xüsusiyyətlər hansılardır? Birinci, şuur xarici aləm haqqında biliklərin məzmunundan ibarətdir. Bu sırf şuurun kognitiv funksiyasını ifadə etmiş olur. İkinci, şuurun mühüm bir cəhəti mənlik şuur ilə bağlıdır. Yəni insan özünü dərk edir, öz mənini qeyri-mənindən ayırır, öz əməllərini bütövlükdə özünü şuurlu surətdə qiymətləndirmiş olur. Üçüncü, insan qarşısına müəyyən bir məqsəd qoyur və öz fəaliyyətini həmin məqsəd arasında tənzim etmiş olur. Dördüncü isə insanın münasibətləri şuurun mühüm bir cəhətini təşkil edir. Münasibətsiz təbii ki, bilir ki, şuur yoxdur və ola da bilməz. İnsan münasibətləri təkcə intellektual xarakter daşımır, onlar həm də eyni zamanda insanın hisslər aləmini də ifadə etmiş olur. Şuurla dil də bir-birlə vəhdət təşkil edir. Yəni bildiyimiz kimi insan xarici aləmdən aldığı təəssüratı ancaq dillə ifadə etdikdə dərk edir. Biz xarici aləmdən əldə etdiyimiz, aldığımız o təəssüratı sözlə ifadə etdikdə həmin təəssürat beynimizdə daha da obyektivləşmiş olur. Biz bu zaman onu dərk edirik və təbii olaraq da yadımızda yaxşı saxlaya bilirik. 7-ci sualımız şuur və şuursuzluqdur. İnsanın psixi həyatının bir sahəsi də təbii ki, şuursuzluqla bağlıdır. Ümumi halda psixologiyada şuursuzluq dedikdə elə psixi proses və hallar nəzərdə tutulur ki, onlar gerçək hadisələrə şərhlənirlər, lakin insan onların təsiri haqqında özünə heç bir hesabat vermir. Yəni etdiyi hərəkətləri təhlil edib onu qiymətləndirə bilmir. Şuursuzluq hallarının öyrənməsi təbii ki, psixopatologiya ilə bağlıdır. Fransız psixiatriya məktəbində hipnoz metodu ilə aparılan tədqiqatlar zamanı şuursuzluq hallarının patogen rol oynaması, xüsusilə də təlqin zamanı insanın davranışının dəyişilməsi müəyyən edilmişdir. Freud isə şuursuzluq dedikdə insanın həyata keçirilməyən meyillərini nəzərdə tutur. Biz bildiyimiz kimi şuursuzluq anlayışını elmə Freud gətirib, o qeyd edirdi ki, güya bu meyillər sosial normalara uyğun gəlmədiyinə görə şuur sahəsinə buraxılmır, şuursuzluq sahəsində sıxışdırılıb qalır. Sayıqlamalarda, dil yanılmalar və s. təzahür etməyə başlayır. Şuursuzluq hadisələrinə nələr daxildir? Birinci, yaradıcılıqla bağlı olan şuurla nəzarət olunmayan yaradıcılıq prosesində özünü göstərən psixi fəallıq hallarını biz bura aid edə bilər. Məsələn, ilhama gəlmək. İkinci, psixi vəziyyətlərlə bağlı olur. Məsələn, yuxu, hipnoz, təlqin, affekt, yorğunluq zamanı bir şuursuz vəziyyətdə ola bilərik və s. Həvəs də bildiyimiz kimi aydın dərk edilməyən, qeyri-müəyyən bir təhlildir. Gənclərdə daha tez-tez rast gəlinir buna. Sonra avtomatlaşdırılmış davranışlardır. Şuurda kənarda baş verən adət və qeyri-ixtiyari icra formalardır. Bu da şuursuzluq hadisələrinə aid edilir. Subsensor və ya subseptiv reaksiyalar, sub aşağı, alt, sensus hiss-hissiyat deməkdir. Eşidilməyən səslər, görülməyən işıq şüaları, məsələn, bunları biz bura aid edə bilərik. Daha sonra patoloji hallar, əvvəldə də qeyd etdiyim kimi sayıqlamadır, qarabasma, yəni hallusinasiya halları və digər xəstəliklərlə bağlı psixi pozuntuları şuursuzluq hadisələrinə aid etmək olar. Şuursuzluq da şuur kimi bildiyimiz kimi insana məxsus olan bir psixi hadisədir. O da şuur kimi insanın ictimai həyat şəraiti ilə şərtlənmiş olur. Lakin şuurdan fərqli olaraq şuursuzluq sahəsi dünyanın insan beynində kifayət qədər adekvat olmayan imitası kimi yaranmış olur və bu zamanda insan öz hərəkətlərini məqsədini nəzarət edə bilmir və onların nəticələrini adətən
qiymətləndirilir. Mövzumuz bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm.